ananım zəhnədir. Sən bu həyatda düzgün insansansa, Allah balalarını mümtutaq eləsin Lalə xanımın. Bu rəhbərliyi... Cəmal sən üzvə durur ki, belə deyilsin. Nəyimə durur, gəlsin burada desin. Burada niyə deyir? Üzvə nə durur? Burada dedi də, efirdə dedi də. Nə durur və mənim? O uşağın cavabını niyə vermədin? Kimin? Sənin. Adam öldürmə, niyə mən? Niyə gedib polisdə demədin ki, mən eləməmişəm, mən onu toğlatmamışam. O yalan deyir o uşaq. Əlbəttə yalan deyir. Özün niyə gedib demədin? Ay Şəfiqə xanım, mən gedib onu orada vurub öldürməliydim, eləmə? Polisə gedib deyirdin. Yox, hep vurub öldürməliydim. Heç nə eləməli deyildim. Polisə gedib deməliydin ki, yalan deyir. Əlbəttə demişəm. Mənə deyirsən, orada deməmişsən. Polisdə də demişəm. Orada deməmişsən. Hər bir yerdə. Getməmişsən, deməmişsən. Sən özvə şübhə yaradırsan. Kimə? Özvə. Nə şübhə yaradacaq mənə? Bilmirəm nə şübhə yaradırsan. Siz mi danışsın? Sən də gizlədirsən. Sən də gizlədirsən. Gizlətməsəydin, gedərdin polis idarəsində deyərdin ki, bu uşaq özündən danışır. Mən heç kimi toğlatmamışam. Siz nə danışırsınız? Mən heç kimi heç nə verməmişəm. Əlbəttə demişəm mən onu. Getməmsən. Dedin getməmişsən. Sən Allah məni danışdırma, xarç edin bəri bax. Mənə belə bəri bax. Dedin getməmişsən. Gerim əlim olmaya sual verməyin. Bu mənə qaralıyır, hələ mənim üstümə geçirir. Biz sənə bir yaxı sual verdik. Uşaq o sözü deyəndən sonra ki, sən toğladırsan. Getdim polisə demdinmi ki, bu uşaq yalan danışır. Bəli. Deməmsən. Deməyənin öz payına balasın. Deməmsən. Nə danışsın siz mənə? Siz mənim yanımda olmuşsunuz. Sən özün bir yaxı dedin getməmsən. Nə dedim mən? Bayaq dedin getməmsən. Mən başımı yitirmişəm. Özün biləsən. Başımı yitirdin, papağımı yitirdin. Getmədim, geri qalmayayım. Ayağımı yitirdin, amma getməmsən. Sən Allah bəri bax. Getməmsən deməm. Lazım deyil. Mən olan şey deyirəm. Mən obyektiv danışıram. Sizin tərəfə də danışıram, amma obyektiv danışıram. Gedib deməliydin ki, o uşaq siz danışmır. Sizin deməliydiniz. Sualın yeri yoxdur. Var. Yoxdur. Var. Mən hüquqşünasam, vəkiləm. Mənim verdiyim sual çox vacib bir sual. Çünki o uşaqda da açar var. Uşaqda da açar var, qamət gildə də açar var, hamısında açar var. Heç kim bəri bax. Mən Pərisi tanımıram, o yaşadığım kətdə hamı mənim nəslimi də tanıyır. Kimsə gələn zəhlər ki var, onun hamısı zəng eləyən çox prosto şəxsiyyətimə sığışdırmıram. Həmən o aslan haqqında bilirsiniz o kimdir, bilirsiniz o kimdir. İnanın Allaha, gedin Xan Qarbəl kəndində soruşun. Heç bir ev aslanı evinə qoymaq istəmir. Mən aslan yerinə olan verəm ona məhkəməyə. Lazım gəlsə, o aslanın ayrı şeyi də subut edir. Tamam, Fərman. Tamam, Fərman, tamam. Görək gedişat hara aparıb çıxaracaq. Hər şey Allah sizin balanızı saxlasın. Mən bu rəhbərliyə, bu nətər deyimi... Ədalət olan yerə gəlmişəm. Qoy, açılsın, inşallah bütün təşəkkürləri qəbul edəcəm. Amma açılsın bu məsələ.